Azərbaycanda koronavirus xəstəliyi əleyhinə 2021-2022 illər üçün vaksinasiya strategiyasına uyğun olaraq ölkə üzrə peyvəndlənmə prosesi davam etməkdədir. Səhiyyə Nazirliyinin şöbə müdiri Pərviz Əbubəkirovun realla verdiyi məlumata görə, iyun ayının 7-sindən yeni növ koronavirus infeksiyasına qarşı peyvəndlənmə məqsədi ilə vətəndaşlar Pfizer vaksinindən də istifadə edə biləcəklər. Bildiyiniz kimi Azərbaycan Respublikasında vaksinasiya strategiyasına uyğun olaraq ölkə üzrə peyvəndlənmə prosesi davam etməkdədir. 18 yaşdan yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna biləcək. Lakin bir məsələni xüsusi vurğulamaq istərdim ki, mütləq peyvəndlənmək üçün randevu.gov saytına daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə etməklə Koronavirus xəstəliyinə vaksinasiya üçün onlayn qaydada növbə götürmək lazımdır. Onlayn qeydiyyatdan keçməyən vətəndaşlar məntəqəyə buraxılmayacaq. Sonda onda qeyd etdim ki, Pfizer vaksinı Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən də tanınıb. Bildiyiniz kimi, bir qədər əvvəl Sputnik V və Vaxzevria peyvəndindən istifadəyə başlanması barədə də məlumat vermişdik. Bununla da ölkəmizdə 4 müxtəlif ölkənin istehsalı olan vaksinindən yararlanmaq mümkündür. Bizim prezidentimiz, hökumətimiz, vətəndaşlarımız üçün bu şəraiti yaradıb və mən bütün səhiyyə qurumlarının adından vətəndaşlarımızdan xahiş edərdim ki, vaksinasiya prosesində aktiv iştirak etsinlər və Azərbaycan tez bir zamanda kollektiv immunitet qazanmış ölkələr sırasında birincilərdən olsun. Qeyd etdik ki, Pfizer vaksini Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən tanınıb